Çin lideri Xi Jinping'in müharibənin diplomatik yolla həllini dəstəklədiklərini, BMT prinsiplərini rəhbər tutduqlarını, rəsmi Pekinin hər zaman sülh və dialoqun tərəfdarı olduğunu bəyan edib. Öz növbəsində Rusiya prezidenti Vladimir Putin münaqişənin həlli ilə bağlı Xi Jinping'in təklif etdiyi sülh planını alqışlayıb. O qeyd edib ki, Qərb və rəsmi Kiyev hazır olanda Çinin sülh planının bir çox müddəaları münaqişənin sülh yolu ilə nizamlanmasının əsası kimi götürülə bilər. Bununla belə Rusiya dövlət başçısı qarşı tərəfin nizamlamaya hazır olduğunu hələ ki görmədiyini qeyd edib. Rəsmi Pekinin müharibəyə son qoyulması ilə bağlı 12 bənddən ibarət planı Kiyev və onun müttəfiqləri tərəfindən kifayət qədər müfəssəl hesab edilmir. Amerika Birləşmiş Ştatları Milli Təhlükəsizlik Şurasının mətbuat katibi John Kirby məsələyə münasibət bildirib. Əgər Çin bu münaqişədə konstruktiv rol oynamaq istəyirsə, onda onlar qoşunlarını Ukraynadan və Ukraynanın suveren ərazisindən çıxarması üçün Rusiyaya təzyiq göstərməlidirlər. John Kirby bildirib ki, Çin şəhər, xəstəxana və məktəblərin bombalanmasına son qoyulması üçün Rusiyaya çağırış etməlidir. Yeri gəlmişkən, Yaponiyanın başnaziri Fumio Kisida ilə birgə mətbuat konferansında Ukrayna prezidenti Volodymyr Zelenski Çini Ukrayna ilə bağlı danışıqlara dəvət etdiyini bildirib. Biz həm açıq şəkildə, həm də diplomatik kanallar vasitəsilə Çinə öz sülh formulumuzu təqdim etmişik və bu formulda iştiraka dəvət etmişik. Zelenski dialoqa çağırış etdiklərini və cavab gözlədiklərini bəyan edib. Fərda Abbasova, Əvəz Əliyev, Nuray Mustafa, ATV Xəbər.